إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أعزائي قردشلارم، همشى olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağı nəsihət edirəm. Dəfələrlə demişik ki, Allah qorxusu insanın qəlbini yumşaldan, onu imanla dolduran əsas amillərdən biridir. Allah qorxusu olmadıqda o qəlb getdikcə sərtləşir, hətta daşdan da sərt bir hala gəlib çıxır. Bu xüsusda Allah Subhanahu ve Teala Əl-Bəqara surəsində buyurur ki, sonra sizin qəlbiniz sərtləşdi, daşdan da sərt oldu və ayənin davamında daşlarda xeyir olduğunu, o sərt qəlblərdə isə xeyir olmadığını bildirir. Və deyir ki, daşlardan eləsi var ki, onların arasından çaylar axar, bəziləri yaralar içindən bulaqlar çıxar və bəziləri də hətta Allah qorxusundan yuxarıdan yumbalanıb yerə düşər. Allah qorxusundan, təsəvvür edirsinizmi? Daşda Allah qorxusu var, bəzi qəlblər isə o qədər sərtləşib, o qəlblərdə artıq Allah qorxusu qalmayıb. Həmin qəlblər barədə Allah subhanətə alə görün nə deyir? وَنُقَلِّبُ أَفْئِدَتَهُمْ وَأَبْصَارَهُمْ كَمَا لَمْ يُؤْمِنُوا بِهِ أَوَّلَ مَرَّةً. Biz onların qəlblərini və gözlərini elə tərsinə çevirərik ki, sanki heç iman gətirməmişlər. Bu ayədən aydın başa düşülür ki, həmin o qəlbləri çevrilmiş, gözləri tərsinə çevrilmiş insanlar əvvəl mömin idilər. Nə günahlar etdilərsə Allah subhanət hələ onların qəlblərini möhürlədi. Elə tərsinə çevirdi ki, sanki heç iman gətirməmişlər. Bu gündən qorxun, qorxun ki, elə günah edərsiniz, o günahın müqabilində Allah subhanət hələ qəlbinizi möhürləyər. Üç dəfə bilərəkdən cüməni tərk edərsiniz, qəlbiniz möhürlənər. Valideyninizə asi olarsınız, qəlbiniz möhürlənər. Namaza istihza edərsiniz birdən, qəlbiniz möhürlənər. Və s. Günahlar qəlbi möhürləyən amillərdəndir. Allah subhanət hələ deyir ki, kəllə, bəl, rana alə qulubihim, mə kənu yəksibun. Xeyr, onların etdikləri günahlar onların qəlblərini qapılamışdır. Günahlardan uzaq olun, qardaşlar. Artıq uzaqsınız, artıq paş olduğunuz halda inşallah geri qayıdırsınız. O ağ səhifəyə çalışın, ləkələr salmayasınız. İnsansınız, xəta edəcəksiniz, məsum deyilsiniz ki. O ləkələr düşəcək, lakin ləkə düşən kimi onu silsəniz, həmişə ağ appaq qalacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, pisliyin ardınca dərhal yaxşılıq et ki, o pisliyi silib aparsın. Biz də qərara gəldik ki, sizə sərtləşmiş qəlbi necə yumşaltmaq barədə danışaq. Bilirsiniz, bədən üzvləri arasında əsas qəlbdir. Qəlb düzələrsə, başqa bədən üzvləri də düzələcək. Gözün harama baxmayacaq, əlin haram götürməyəcək. Haram yeməyəcəksən, haram olan yerlərə getməyəcəksən və s. Qəlbin körlanarsa, o bədən üzvləri də körlanacaq. Qəlbi necə yumşaltmaq olar, qardaşlar? Deyəcəm bir-bir, diqqətlə qulaq asın. Sonra da bir-bir soruşacam. Yadınızda qalsın deyə soruşacam. Qəlbi yumşaldan amillərdən birincisi, kasıbları yedirtmək və yetimə
yiyə çıxmaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabəsi gəlir, deyir, ya Rasulullah, mənim qəlbim sərtləşib. Neçə vaxtı ağlaya bilmirəm. İbadət edirəm, lakin o ibadətin şirinliyini dada bilmirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, istəyirsənmi qəlbin yumşalsın? Deyir, bəli, ya Rasulullah. Elə isə kasıba yemək ver və yetimin başını sığalla. Qardaşlar, elə fikirləşməyin ki, mən özüm də kasıbam. Nə vaxt varım dövlətim olar, onda kasıblara əl tutaram. Sahabələr belə fikirləşmirdilər. Sahabələr son yeməyini belə kasıblarla bölüşdürürdülər. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm onlara müjdə verib demişdir ki, ola bilər ki, bir dirhəm verən, min dirhəm verən adamdan daha çox savab qazansın. Sahabələr soruşdular, bu necə olur ya Rasulullah? Bir dirhəmin savabı min dirhəmindən necə çox ola bilər? Yenə qayıdır qəlbə, qardaşlar, fikir verən deyir ki, milyonları olan adam o milyonlar içərisindən min dirhəmi verir. Onu verəndə heç qəlbi o dərəcədə narahat olmur. Milyondan az bir şey azalır. Lakin iki dirhəmi olan onun yarısını, bir dirhəmini verir və nəfsini boğur, tamahını boğur, o bir dirhəmi verir, savabı həmin o min dirhəm verəndən daha çox olur. Və vallahi ki, kimlər ki, kasıb vaxtından əlini sədəqə verməyə öyrəşdirib, kasıblara əl tutmağı öyrəşdirib, onlar var dövlətli olanda da kasıba yardım edir. Amma kim ki gözləyir ki, varım dövlətim olanda kasıba əl tutaram. Onların hamısını biz xəsis, tamahkar olduğunu görmüşük. Varlanandan sonra da qardaşlara əl tutmayıblar. Onlar unudurlar ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin belə bir hədisi var. Hər səhər yer üzünə iki mələk yenir və o mələklərdən biri dua edir, deyir, Allahım, sənin yolunda malını xərcləyən hər kəsin malının bərəkətini artır. İkincisi isə bəd dua edir, deyir, Allahım, xəsislik edən hər kəsin malını tələf elə. Qəlbi yumşaldan ikinci amil Allahı tez-tez zikr etməkdir. Allahı zikr edirsinizmi? Boynunuza düşən zikirləri, gündəlik zikirləri, namazdan sonraki zikirləri, səhər axşam zikirlərini, ayaq yoluna girib çıxanda deyilən zikirləri, yuxudan oyananda olan zikri, yatanda olan zikirləri, yeməyə başlayanda və yeməyi bitirəndə və s. Bu zikirləri vaxtlı-vaxtında edirsinizmi? Özünüzə sual verin. Yoxsa Allah subhanahu teala onları eləməyi sizə müvəffəq eləmir. Əgər müvəffəq eləmirsə, vay sizin alınıza. Əgər istəyirsinizsə ki, bu zikirləri vaxtlı-vaxtında yerinə yetirməyə müvəffəq olasınız. Hər namazın sonunda Peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrətdiyi duanı edin. Namazın sonunda salamdan qabaq deyin. Allahummə əinnə alə zikrikə və şükrikə və husn ibadətik. Allahım, səni zikr etməyə, sənə şükür etməyə və sənə gözəl tərzdə ibadət etməyə bizə müvəffəqiyyət ver. O zaman Allah subhanahu teala sizə müvəffəqiyyət verəcək. Lakin bununla kifayətlənmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabəsi gəlirdir, ya Rasulullah, mənə elə bir əməl öyrət ki, asan olsun, amma davamlı savab qazanım. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, çalış, dilin Allahı zikr etməklə daim islah qalsın. Qur'an-ı Kerimdə uzun bir ayə var. Allah subhanahu teala həmin ayədə kimlər üçün cənnət hazırladığını və kimlərə rəhm edəcəyini xəbər verir. Bir-bir sadalayır. Namaz qılan kişilər və namaz qılan qadınlar, oruç tutan kişilər və oruç tutan qadınlar, zəkat verən kişilər, zəkat verən qadınlar. Bir-bir sadalayır, axırda deyir ki, Allahı çox zikr edən kişilər və çox zikr edən qadınlar. O xislətlər arasında heç birində demədi, çox namaz qılan, çox sədəqə verən, çox oruç tutan yeganə ibadət növündə zikirdə dedi ki, Allahı çox zikr edənlər, çox yada salanlar. Fikir verirsinizmi? Demək, gündəli zikirlərdən əlavə zikirlər var. Çox zikr etmək istəyirsiniz siz Allahı. Gün ərzində 100 dəfə lə ilə illallah deyin. 100 dəfə əstəğfirullah və atubu iləyh, 100 dəfə lə həvlə və lə quvvətə illə billəh, 100 dəfə subhanallah və elhamdülillə və lə ilə illallah və Allah akbar, 100 dəfə subhanallah və bihəmdihi subhanallah ilə azim,
və digər zikirləri təkrar-təkrar edin. Diliniz daim Allahı zikr etməklə islah qalsın. Nədir bu zikrin faydası? Bayaq dedim. Qəlb rahatlıq tapır, qəlb yumşalır. Allah subhanahu teala bu xüsusda buyurur ki, Ələ bi zikrillahi tətməinnul qulub. Allahı zikr etməklə qəlblər rahatlıq tapır. Üçüncüsü, Allaha dua etmək. Əgər qəlbi yumşaldan Allahdırsa, sən neynəsən də öz istəyinlə, öz gücünlə, özünə arxayın olub qəlbini yumşaltmaq istəsən, yumşalda bilməyəcəksən. Nə qədər gecə-gündüz Quran oxuyan, gecə-gündüz ibadətlə məşğul olan insanlar var ki, qəlbləri yumşalmır. Çünki onlar özlərinə arxayındır. Elə bilirlər ki, çox əməl eləməklə qəlblər yumşalacaq. Xeyr, əməlin az olsun, ancaq Allah üçün olsun. Allahdan istəyəsən ki, Allah sənin qəlbini yumşatsın, o zaman qəlbin yumşalacaq. Çünki qəlblər Allahın iki barmağı arasındadır. İstədiyi vaxt onu istədiyi tərəfə çevirir. Allaha bəs necə dua edək ki, qəlbimiz yumşalsın. Bizim qəlbimiz niyə sərtləşir ki? Onun səbəbini bilmək lazımdır. Xəstəliyi tapmaq lazımdır ki, müalicəsini tapmaq üçün yol axtarasan. Qəlb niyə sərtləşir? İnsanlardan olan yaramaz əməlləri görürük, günahları görürük, pislikləri görürük, qəlb sərtləşir. Əgər onları görməsək, daim ibadətlə məşğul olsaq, qəlb yumşalacaq. Lakin bu qaçılmazdır. İnsanlarla ünsiyyətdə olmalıyıq. İnsanlardan qaçmaq olmaz. İnsanlardan gələn o pislikləri, yaramaz əməlləri, təhqiramiz sözləri və s. görəndə istər-istəməz qəlb ağrıyır. Ələl xüsusda müsəlmanlardan onu görəndə. Müsəlmanların sənə qarşı haqsızlığını görəndə qəlb ağrıyır. Qəlb sərtləşir. Sən də nəsə eləmək istəyirsən, əvəzini çıxmaq istəyirsən, lakin belə olmaz. Pisliyi pisliklə dəf eləmək olmaz. Əksinə dua eləmək lazımdır ki, qəlb yumşansın və mömin qardaşlarını bağışlamağı bacarasan. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mömin adam qardaşlarını bağışladıqca Allah da onu bağışlayar. Mömin adam təvazökar olduqca Allah onu ucallar. Lakin yenə deyirəm, əgər qəlblər Allahın əlindədirsə, deməli onu ancaq o yumşalda bilər. Ona görə tövsiyə edirəm ki, gecə gündüz Rəbbinizin sizə öyrətdiyi Quran ayəsi, həm də dua ilə Allaha müraciət edib deyəsiz. Rabbənə xirlənə və li ixvaninə ləzine səbəkunə bil iman və lə təcəl fi qulubinə ghillən lilləzine əmənu Rabbənə innəkə raufur rahim. Ey Rəbbimiz, bizi və bizdən əvvəlki möminləri bağışla. Bizim qəlbimizdə möminlərə qarşı kin kudurətə yer vermə. Həqiqətən sən şəfqətlisən, rəhimlisən. Duanı etdikdə onun mənasını bilsəniz və o dua müqabilində nə qədər savab qazandığını bilsəniz, bu duadan əl çəkməyəcəksiniz. Bax, bayaq dediyim duanın savabı bilirsiniz nə qədərdir. Əgər sən dua edir desən ki, Allahım, Abdullah qardaşımıza rəhm elə, onu bağışla. Bir qardaşın üçün bağışlanma dilədin. Bunun müqabilində Allah subhanahu teala sənə onun 10 əvəzini verir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim bir mömin üçün Allahdan bağışlanma diləsə, Allah onun əvəzinə ona 10 qatını qaytarar. 10 qat artıq mükafatını verər. Bir mömin üçün. İndi təsəvvür edin, siz dua edib deyirsiniz ki, Allahım, hal-hazırda olan möminlərin hamısını və indiyə qədər nə qədər mömin olubsa, Peyğəmbər sallallahu əleyhi və səlləmin vaxtından bu yana yox ha, Adəm əleyhissalamın vaxtından bu yana hamısını bağışla, o möminlərin sayını vurursan ona, bir neçə saniyədə etdiyin dua ilə bu qədər savab qazanırsan. Sən bu duanı heç vaxt tərk eləməyəcəksən. Qəlbi yumşaldan dördüncü amil ölümü yada salmaqdır. Ölümü yada salmısınızmı, qardaşlar? Nə vaxt axırıncı dəfə kiminsə qəbrini ziyarət etmişsiniz? Atanızın, ananızın və s. əzizlərinizin qəbrini ziyarət edib ölümü yada salmışsınız. Nə vaxt? Hər səhər və hər axşam ölümü yada salmaq üçün zikirlər var. Səhər oyandız, Əlhamdülləhilləzi əhyənə bağdəmə əmətənə və iləyhi nüşur və ya Əlhamdülləhilləzi əfəni fi cəsədi və radd aleyə ruhi və əzinəli bi zikri. Bu dualar, bu zikirlər ölümü yada salır. Başını yatağa qoyursan, Bismikallahum əmutu vəhiyyə. Ölümü yada salırsan.
Nə vaxt axırıncı dəfə ölümü yada salmışsınız? Eybi yox. Bu gündən sonra çalışın, gündəlik olaraq ölümü yada salasınız. Xüsusilə də qəbirləri ziyarət etməklə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən sizə qəbirləri ziyarət etməyi qadağan etmişdim. İndi isə sizə qəbirləri ziyarət etməyi əmr edirəm. Çünki qəbirləri ziyarət etmək ölümü xatırladır. Qəlbləri yumşaldır və gözləri yaşardır. Qəbirləri ziyarət edin ki, qəlbiniz yumşalsın, gözünüzdən yaş gəlsin, ölümü xatırlayasınız. İndi sizi qabaqda qəbiri ziyarət etmək gözləyir. Peyğəmbər sallallahu aleyhi və səlləmin, Əbu Bakr Sıddiqin, Ömər ibn Xattabın, radiyallahu anhümanın, qəbirlərini ziyarət edəcəksiniz. Onlara salam verəcəksiniz. Onları yada salacaqsınız. Oradan çıxıb gedəcəksiniz Bəqi qəbirsanlığına. Bəqi qəbirsanlığına girəndə görəcəksiniz ki, həqiqətən də bu qəbirsanlıqdır. Heç bir şeylə bəzədilməmiş, ahirəti yada salan, ölümü yada salan əsl qəbirsanlıqdır. Vahimə bürəyəcək sizi. Oradan çıxıb gedəcəksiniz Uhud qəbirsanlığına, Uhud şəhidlərini ziyarət edəcəksiniz və yenə ahirəti yada salacaqsınız. Görəcəksiniz sizin qəlbiniz necə yumşalacaq, təəssüratınız necə dəyişəcək. Ondan sonra geri qayıdacaqsınız və çalışın ki, Azərbaycanda da mütəmadi olaraq dəfinlərdə iştirak edəsiniz, qəbirləri ziyarət edəsiniz, qəlbinizi yumşaldasınız. Beşinci qəlbi yumşaldan amil və sonuncusu. Cəmi beşini seçmişəm. Yoxsa ki, qəlbi yumşaldan amillər çoxdur. Beşincisi, pisliyi yaxşılıqla dəf etmək. Pisliyi pisliklə dəf etmək möminə yaraşan xislətlərdən deyil. Pisliyi pisliklə dəf etən insanlar görsəz, bilin ki, onların qəlbi sərtləşib. Qəlbində sərtlik var deyə pisliyi pisliklə dəf edir. Bir dəfə pisliyi pisliklə dəf etmək olar. İnsandır, dözə bilmir, qisas tələb edir, əvəzini çıxmaq istəyir, bəddua edir, zalimin barəsində gedib qeybət edir. Bunu Allah icazə verir. Allah subhanahu teala deyir ki, لَا يُحِبُّ اللَّهُ الْجَهْرَ بِالسُّٰئِ مِنَ الْقَوْلِ اِلَّا مَنْ ظُلِمْ Allah subhanahu teala açıqda pis söz deməyi, yəni qeybət etməyi, bəddua eləməyi və s. xoşlamır. Yalnız məzlumun bədduasından, qeybətindən başqa. Quran ayəsidir, Allah icazə verir buna. Lakin bu demək deyil ki, davamlı şəkildə sən bəddua eləyəsən, qeybət edəsən, lənət oxuyasan. Möminə belə şey yaraşmır. Bir dəfə elə, ürəkdən elə o zalimi Allah subhanahu aleyhə bir dəfə cəzalandırsın, digər zalimlara ibrət olsun. Bunu eləyə bilərsən. Lakin davamlı eləmək bu möminə yaraşmır. Davamlı mömin bağışlamağı bacarmalıdır. Pisliyi yaxşılıqla dəf etməyi bacarmalıdır. Nəyə görə, qardaşlar? Allah subhanahu teala bir ayədə məzluma üç yol göstərir. Birincisi onun haqqıdır. İkincisi onun şərəfidir. Üçüncüsü isə onun azğınlığıdır. Baxın, Allah subhanahu teala deyir ki, pisliyin cəzası özü kimi pislikdir. Yəni kimsə sənə pislik edibsə, qazıya müraciət edirsən, onu çağırırlar və sənə etdiyi pisliyin əvəzini çıxırlar, cəzalandırırlar. Və əgər elə bir yerdə yaşayırsan ki, orada ədalətsizlikdir, sənə pislik edən adamın cəzasını vermirlər, saxlayırsan qiyamət gününə, qiyamət günü onun yaxasından yapışacaqsan və Allah subhanahu teala onun cəzasını verəcək, qisas alacaq sənin əvəzinə, onun savabından götürülüb sənə veriləcək. Bu birinci sənin haqqındır. Lakin bu haqq çox azdır. Çox az. Sənə olan pisliyin əvəzi veriləcək. Ondan sonra heç nə qazanmayacaqsan. İkinci yol gəlir sənin üçün. Ayənin davamı gəlir. Lakin kim bağışlasa və barışsa, onun mükafatı Allaha aid olacaq. Allah subhanahu teala o mükafatı qat-qat artıq verəcək. Və təbii ki, bu şərəfdir mömin üçün. Bağışlamağı bacarın, qardaşlar. Və mən bütün qardaşlarıma demişəm ki, qardaşlar, kim mənim haqqıma giribsə, heç gəlib məndən halallıq almasın. İstəmirəm heç onu tanıyım. Tanımadığım halda hamısına halallıq verirəm. Çünki onlar bilməyib haqqıma giriblər. Allahın mükafatı daha böyük olacaq. Amma o hiyləgərlər ki,
uzun illər bizi tanıdığımız halda bizim haqqımıza giriblər. Onlar Allah qarşısında cavab verəcəklər. Onlar ta bu dünyada gəlib bizimlə halallaşmayınca onlara halallıq verilməyəcək. Çünki onlar zalim insanlardır. Və nəhayət üçüncü yol, qardaşlar. Ayənin axırında deyir ki, Allah zalimları sevmir. Nə demək istəyir Allah subhanahu aleyhə? Demək istəyir ki, əgər kimsə sənə pislik edibsə, sən o pisliyin əvəzini çıxanda ona qarşı daha böyük pislik etsən, daha çox zülm eləsən, sənə şillə vurub sən onu öldürürsən, səni söyüb sən onun başını yarırsan, məsələn, sənin bir manatını alıb sən onun bütün var yoxunu əlindən alırsan, bu artıq zülm eləməkdir. Bunu Allah subhanahu aleyhə sevmir. Və təbii ki, səndən qisasını alacaq. Odur ki, qardaşlar, orta yolu seçin. Nə pisliyi pisliklə dəf edin, nə də zalim olun. Bağışlayın, barışın, mehriban olun. O zaman o mehriban cəmaata Allah subhanahu aleyhə bərəkət verəcək. Möminlərin qəlbləri sərtləşdiyi üçün müsəlmanlar parçalanıblar. Bunun qabağını almaq üçün birinci özləri ilə məşğul olmalıdırlar. Cəmaata nəsihət eləməkdən qabaq, özləri ilə məşğul olub öz qəlblərini yumşatmalıdırlar. Kasıba əl tutmaqla, Allahı zikir etməklə, Allaha dua etməklə, ölümü yada salmaqla və qardaşlarını bağışlamağı bacarmaqla. İndi gəlin baxaq görək, tarixdə kimlər pisliyi yaxşılıqla dəf edib və onlardan ibrət alaq. Təbii ki, birincisi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdir. 23 ilin hamısı, Peyğəmbərlik dövrünün hamısı, Peyğəmbər sallallahu aleyhi və səlləmin ancaq bağışlamaqla keçir. Peyğəmbər olana qədər belə bu adam olduqca mülayim olur. Hansı tarixi məlumatı oxuyursan, görürsən ki, Peyğəmbər s.ə.v. ancaq bağışlayıb. Təsəvvür edin, müşrikləri bağışlayır. İnsanın qəlbinə baxın. Təsəvvür edin, Taifdən çıxır, Taif əhli onu daşa basır, qovur. Allah s.ə.v. ona izin verir ki, mələyə əmr eləsin, dağlar mələyinə. İki dağı onların başına uçursun, deyir yox. Onlar cahil qövmdür. Allah onları bağışlasın. Bəlkə onların belindən Allaha ibadət edən insanlar gələcək. Görün, nə qədər şəfqətli, rəhimli, mərhəmətli insan idi. Məkkə əhlinin hamısını bağışlayır. Və s. O qədər misallar çəkmək olar. İkinci misal çəkəcəyimiz nümunəvi insanlar sahabələrdir. O sahabələr ki, Allah subhanahu aleyhi onlar barəsində Tövbə surəsinin 100-cü ayəsində buyurur, dində hamını ötüb keçən ilk mühacirlərə və ənsara, həmsinin onların yolunu tutub gedən möminlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları altından çaylar axan cənnət bağları hazırlamışdır. Həqiqətən bu böyük uğurdur. Bu səhabələrdən cənnətlə müjdələnmiş bir səhabəni misal çəkirəm sizə. Bir gün Peyğəmbər sallallahu aleyhi və sələm bir məclisdə ikən səhabələrinə deyir ki, indi bu qapıdan bir nəfər içəri girəcək. O adam cənnət əhlindəndir. Bir nəfər içəri girir. Sahabələr baxır ki, bu adam onların arasında tanınmış adam deyil. İbadətində, elmində, sədəqə verməkdə və s. tanınmış birisi deyil. Sıravi birisidir. Lakin Peyğəmbər s.ə.v. bunu cənnətlə müjdələdi. İkinci gün Peyğəmbər s.ə.v. yenə deyir ki, indi bu qapıdan bir nəfər içəri girəcək. O cənnətlikdir. Həmin adam girir içəri. Üçüncü gün yenə eyni şey təkrar olur. Təsəvvür edirsiniz, bir nəfəri üç dəfə dalbadal cənnətlə müjdələyir. O biri sahabələr qibtə edir. Qibtə edirlər ki, bu neyniyir ki, Allah subhanahu aleyhi bunu sağlığındaykən cənnətlə müjdələyir. Və sahabələrdən biri dərhal gedir o adamın yanına. Sahabələr belə idi. Həris idilər, öyrənmək istəyirdilər ki, adam neyniyir ki, cənnəti qazanıb, onlar da onu eləsin. Bizlər də elə olmalıyıq, qardaşlar. Bizlər də həris olmalıyıq. Cənnəti qazandıracaq əməllər üçün həris olmalıyıq. Abdullah ibn Amr ibn al-As radiyallahu anh gəlir əmin sahabənin yanına. Deyir ki, atamla aramda incilik olub. Və istəyirəm, üç gün onun gözünə görsənməyim. Qəzəbi soyusun. Olarmı mən sənin evində qalım? Belə edir ki, adamın nə etdiyini öyrənsin.
nəyin sayəsində cənnəti qazandığını öyrənsin, o da cənnəti qazansın. Üç gün onun evində qalır, baxır ki, bu adam nə gündüzlər, nə də gecələr çox ibadətlə məşğuldur. Nə də başqa qeyri-adi əməl edir ki, cənnəti qazansın. Nə qədər izləyir bunu, bir şey tapa bilmir. Baxır ki, adam səhər işinə gedir, malqara otarır, axşam evinə qayıdır. Axırda dözmür, çıxıb gedir və gedəndə deyir ki, qardaş, mən gəlmişdim ki, sənin o əməlini öyrənim. Sən nə edirsən ki, Allah subhanət hələ səni cənnətlə müjdəliyib? Adam əvvəlcə demək istəmir. Çünki kəramət əhli həmişə kəramətini gizlin saxlayır. Allahla öz arasında olur. Deyir, elə bu gördüklərindir. Səhabə başını salır aşağı, çıxır gedir. Adam baxır ki, əgər bunu ümmətdən gizlətsə, ümmət bilməyəcək, cənnəti necə qazanmaq olar. Çağırır. Deyir ki, mən qəlbimdə heç bir möminə qarşı kin saxlamıram. Və hər gecə onlar üçün, hamısı üçün Allahdan bağışlama deyirəm. Abdullah ibn Amr ibn el-As radiyallahu anh deyir ki, elə bu kifayət edir. Hansı birimiz sənin kimi ola bilərik? Görürsünüzmü, qardaşlar? Adam bircə qardaşlarını bağışlamaqla cənnəti qazandı. Qardaşlarınızı bağışlamağı bacarın. İkinci misal, bu da məşhur sahabənin etdiyi əməldir. Ölbə ibn Zeyd radiyallahu anhu. Bu sahabə Allah yolunda sədəqə verir. Bu sədəqəni Peyğəmbər sallallahu aleyhi və səlləm olduqca çox tərif edir. Və mən deyərdim ki, bu sədəqə sədəqələrin şahıdır. Bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrini yığır və deyir, cihada hazırlaşırıq. Kim nə bacarır, kömək eləsin, sədəqə versin. Sahabələrin hamısının imkanı olur. Birisi qılınc, qalxan, ox, silah, surhat gətirir. Digərləri at, dəvə və s. gətirir. Hamı nə iləsə kömək eləyir. Bircə bu sahabədən başqa. Olduqca kasıb olur. Heç sinəyə olmur. Allah yolunda sədəqə verməyə imkanı olmur. Və qəlbi çox ağrıyır, narahat olur. Çıxıb gedir evə, bütün günü ağlayır ki, mən heç nə eləyə bilmədim. Sonra gecə namazına qalxır. Gecə namazında əllərini qaldırır, Allaha yalvarır, ağlaya-ağlaya. Deyir ki, Allahım, sən Peyğəmbərinə buyurdun ki, sahabələrindən Allah yolunda sədəqə verməyi, kömək eləməyi, xahiş eləsin. Onlar da hər biri bacardığını elədi. Bircə məndən başqa. Mənim imkanım olmadı ki, sənin yolunda nəsə eləyim. Lakin əlimdən gələn odur ki, mənim haqqıma girmiş hər bir mömini bağışlamaqla bu əməlimi sənin yolunda sədəqə edirəm. Belə sədəqə görmüşdünüzmü, qardaşlar? Səhər açılır, sübh namazından sonra Peyğəmbər sallallahu aleyhi və sələm sahabələrinə deyir ki, qoy aranızda bu gecə Allaha sədəqə vermiş adam ayağa qalsın. Ulbə ibn Zeyd radiyallahu anh qalxır ayağa, deyir mən, ya Rasulullah. Peyğəmbər sallallahu aleyhi və sələm deyir, sevin, Allah sənin sədəqəni qəbul etdi. Nə qədər sahabələr sədəqə verib, nə qədər siz sədəqə verirsiniz, onun qəbul olduğunu bilirsinizmi? Harada Allah subhanət hələ kimisə müjdəliyib ki, onun sədəqəsi qəbul oldu? Sahabələr qorxurdular ki, birdən sədəqələri qəbul olmaz. Amma bu sahabənin sədəqəsinin qəbul olduğunu Allah subhanət hələ vəhə ilə Peyğəmbərinə xəbər verir. Budur, qardaşlar. Qardaşlarınızı bağışlamaqla əməlinizi Allah yolunda sədəqə edin. Üçüncü misal,
tabiinlərdəndir. Dünən adını çəkdiyim Zeynul Abidin, Ali ibn Hüseyin ibn Ali radiyallahu anh. Zeynul Abidinin bir cariyəsi var idi. Bu cariyə gündəlik olaraq ona xidmət edirdi. Bir gün yenə adəti üzrə bir səhəng su doldurur, gətirir ki, Zeynul Abidin dəstəməz alsın. Zeynul Abidinə çata-çatdı, ayağı büdürür, ona tərəf yıxılır və səhəng Zeynul Abidinin başına dəyir. O insandır, o dəqiqə qəzəblənir. Qəzəblənəndə cariyə Ali İmran surəsinin ayəsinin bu hissəsini oxuyur. Ali İmran surəsində ayə var, çox gözəl ayədir. Allah subhanətə alə müttəqiləri vəsv edir. O ayənin bir hissəsini oxuyur ona. Vəl-kâziminəl-ğayza. O müttəqilər ki, qəzəblərini boğurlar. Zeynul Abidin gülümsəyir. Qəzəbimi boğdum. Ayənin ardını oxuyur. Vəl-afinə anin-nəs. İnsanları əff edirlər. Zeynul Abidin deyir, səni əff etdim. Və ayənin tamamını oxuyur. Vallahu yuhibbul muhsinin. Allah yaxşı iş görən möminləri sevir. Zeynul Abidin deyir ki, səni azad edirəm. Allahu akbar. Budur, qardaşlar. Quran ayəsi ilə adamın qəlbi görün necə yumşaldı və kənizini azad etdi. Pisliyi pisliklə dəf eləmədi. Əksinə yaxşılıq etdi. Dördüncü misal, İbn Məhrəvəy Rahiməhullah deyir ki, bir gün mən kitab oxuyarkən Yahya ibn Məyinin Rahiməhullahın bir sözünə rast gəldim. Qardaşlar, Yahya ibn Məyin bilirsiniz kimdir? Adam kitab yazmaqla məşhurlaşmayıb. Lakin əminliklə sizə deyirəm ki, Buxari, Əhməd ibn Həmbəl və digər alimlərdən daha üstün səviyyədə olan, yəni elmdə, daha üstün səviyyədə olan birisi olub. Yahya ibn Məyin barədə ayrıca dərsimiz var. Qulaq asa bilərsiniz. Yahya ibn Məyin, rahimahullah, hədis elmində olduqca güclü alim olub. Olduqca savadlı olub. Onun səhih dediyi hədis zəif ola bilməz. 100 dəfə araşdırıb sonra qərar verirdi. Hədisi də kimlər rəvayət edir? Hədis raviləri. Deməli, hədisin səhih olduğunu demək üçün o ravilərin haqqına girə bilərsən. Əgər hansısa bir ravini tanımadığın halda desən ki, bu pisdir, zəifdir, fasikdir, ondan rəvayət götürmək olmaz, ondan elm götürmək olmaz, ondan hədis rəvayət eləmək olmaz, onun haqqına girmiş olacaqsan. Adamı tanımalısan, sonra onun haqqında qərar verməlisən. Yahya ibn Məyin də heç vaxt tanımadığı adam haqqında səhv qərar verməyə cürət eləmirdi. Adamı dəfələrlə yoxlayıb, sonra onun haqqında qərar verirdi. Lakin bütün bunlara baxmayaraq, görün nə deyir. Yahya ibn Məyin rahimahullah deyir ki, bəzən biz elə adamları tənqid edirik ki, tanımadığımız halda. Ola bilsin ki, onlar artıq atlarını cənnətdə, cənnət qapılarına üzr istəyirəm, bağlayıb, cənnətə daxil olublar. İbn-i Məhrəvəy bu sözü oxuyandan sonra ağlaya-ağlaya qaçır şeyxinin yanına. Şeyx Abdullah ibn Əbu Hatim, rahiməhullah, həmin vaxt dərs keçirmiş Cəhvətədil kitabından. Cəhvətədil, raviləri tənqid edən, tərifləyən elm. Son zamanlarda bizim elm əhlinin əksəriyyəti bununla məşğuldur. Tənqid və təriflə. Lakin çox təəssüflər olsun ki, əvvəlki nəsil kimi tərif etməyi və tənqid etməyi bacarmırlar. Nəfslərinə görə istədiklərini tərif edir, istəmədiklərini tənqid edirlər. Bu xüsusda ədalətli olmaq lazımdır. Sənin istəyinlə deyil. Sən istəyib tərif etsən də və yaxud istəməyib tənqid etsən də Allah istəyirsə o adamı, onu ucaldacaq, sənin kimi milyonlarla insan onu tənqid etsə, ona heç bir şey edə bilməyəcək. Və sən istəsən də kimisə ucaltmaq,
Allah onu alçaldarsa, onu heç kəs ucalda bilməz. Gəlir, girir məclisə, İbn-i Mayinin bu sözünü şeyxinə deyir. Abdullah ibn Əbu Hatim ağlamağa başlayır. Əlləri əsir və kitab əlindən yerə düşür. Ağlaya-ağlaya, təkrar-təkrar İbn Məhrəvəyhdən o sözü təkrar etməyi xahiş edir. O da təkrar edir. Baxın, Cərf-i Tədil alimi, o boyda böyük mühəddis, kimisə tənqid eləməyə cürət eləmir. Yüz ölçür, biçir, sonra tənqid edir. Bizim nə ixtiyarımız çatır ki, insanların haqqına girək? Növbəti misal, Əhlüsünnə vəl Cəmanın imamı sayılan Əhməd bin Həmbələ aiddir. Rahiməhullah. Bilirsiniz, bu adama çox işgəncələr verilib. Onun dövründə xəlifələr alimlərə Qurana məxluq olmağı dedizdirirdilər, məcbur edirdilər. Demək, yəni qətlə yetirirdilər, işgəncələr verirdilər. Həmin dövrdə bir çox alimlər qaçır, məmləkətdən uzaq düşür. Günaha batmamaq üçün, işgəncəyə məruz qalmamaq üçün. Lakin Əhməd ibn Həmbəl bunu eləmir, məmləkətdən də qaçmır. O əziyyətlərə səbr edir ki, ümmət azmasın. Xəlifə Mu'təsim ona o qədər işgəncə verir. O işgəncələri tarixdən oxuyub öyrənə bilərsiniz. Lakin yenə deyirəm, bizim Əhməd ibn Həmbəl barədə də ayrıca bir dərsimiz var. Mənim sizə nəsiyyətim odur ki, bu iki alim haqqında olan ayrıca dərsimizi gedib sakitlikdə qulaq asasınız. Yahya ibn Məyin bir də Əhməd ibn Həmbəl. Qardaş olublar, eyni vaxtda yaşayıblar, dost olublar. İkisi də böyük alimlərdəndir, hədis alimlərindən. Lakin bir hadisəni deyim, biləcəksiniz ki, bu adama nə qədər işgəncə verilib. Əhməd ibn Həmbəllə bir yerdə, bir zindanda olan adam deyir ki, vallahi ona vurulan şallaqlar filə vurulsaydı, fil yıxılar və bir daha qalxmazdı. O isə qalxırdı və deyirdi ki, Quran Allahın kəlamıdır, məxluq deyil. Əhməd ibn Həmbəl Mu'təsimin vəfatından sonra, çox sonra bir gün evində gecə namazı qılır. Və onun evində qonaq olan Hüseyn ibn Abdullah rahimahullah rəvayət edir ki, gecə onun ağlamağının səsinə oyandım. Baxdım ki, qiyamda da ağlayır, rukuda da ağlayır, səcdədə də ağlayır. Ağlaya-ağlaya Allahdan nəsə istəyir. Namazı bitirdikdən sonra yaxınlaşdım ona, dedim, şeyx, nə olub, dərdin nədir, niyə ağlayırdın? Dedi ki, yadıma bir şey düşdü. Bugün məsciddə Allahın bu ayəsini təfsir edirdim. Pisliyin əvəzi özü kimi pislikdir. Lakin kim bağışlasa və barışsa, mükafatı Allaha aid olacaq. Allah zalimləri sevməz. Gecə namazında da bu yadıma düşdü. Yadıma düşdü ki, bir zaman Mu'təsim mənə bu qədər işgəncələr verib. Onu bağışlasam, Allahın mükafatı böyük olacaq. Və ağlaya-ağlaya Allahdan onun üçün bağışlanma diləyirdim. Haqqımı ona halal elədim. Belə alimləri, belə qəlbi yumuşaq insanları Allah subhanətə alə əsrlər boyu dillər əzbər edib. Əsrlər boyu möminlər onlara rəhmət oxuyub. Növbəti çəkəcəyimiz misal Şeyxül İslam İbn Teymiyyədir, rahiməhullah. Onun həyatı barəsində də ayrıca xütbəmiz var, qardaşlar. Ona da gedib internetdən qulaq asa bilərsiniz. İbn Teymiyyənin həyatı. İbn Teymiyyə rahiməhullah 7 dəfə həbsxanaya düşüb, zindana düşüb və elə zindanda vəfat edib. Son 2 ilini zindanda keçirir və zindanda vəfat edir. Təsəvvür edin, adam zindandadır. Tələbəsi onun yanına gəlir, sevinə-sevinə. Və onu müjdəliyir. Deyir, şeyx, sevin, səni zindana attıran Əşari
o bidət əhli öldü. İbn Teymiyanın gözləri yaşla dolur. Qəzəblənir. Və tələbəsinə deyir, utanmırsan, müsəlmanın ölümünə sevinirsən. Artıq həmin məqamda bidət etməsi yada düşmür. Onun şəxsiyyəti, insaniyyəti yada düşür. Kim müsəlmandır. Başını səcdəyə qoyan qardaşımdır. Onun ölümünə sevinə bilmərəm. İndiki müsəlmanların bir çoxu nifrət etdiyi müsəlman qardaşının nə ata-anasının, nə özünün cənazəsində iştirak eləmir. Vay onların halına. Bədbəxtçiliyin dərəcəsinə baxın. İbn Teymiyə bununla kifayətlənmir. Zindandan çıxandan sonra gedir onun ailəsinə. Ailəsinə deyir ki, bundan sonra nə ehtiyacınız olsa gəlib mənə deyərsiniz. Mən sizə kömək eləyəcəm. Ömrünün axırına qədər o ailəyə kömək edir, əl tutur. İndi bir çoxları nifrət elədiyi insanın haqqında eşidəndə ki, kimsə həmin o kasıba kömək eləmək istəyir, deyir, ondan uzaq ol, ona heç bir maddi yardım göstərmə. Qoy azından ölsün. Belə müsəlmançılıq olarmı? Vay onların halına. Nə cavab verəcəklər qiyamət günü? İbn Teymiyyə eşidir ki, Misirdə əşarilər azğınlaşıb, Allahın ad və sifətlərini təhrif edirlər. Qalxır gedir Misirə. Qardaşı nə qədər onu fikrindən döndərmək istəyirsə, deyir, yox, gedəcəm. Deyir, getmə, səni zindana attıracaqlar. Deyir, mən Allaha təvəkkül edirəm. Gedib onlara haqqı çatdırmalıyam ki, qiyamət günü onlara hüccət olsun. Deyir, onda özünlə bir neçə adam apar. Deyir, yox, mənə adam lazım deyil, tək gedəcəm. Tək gedir əşarilərin içinə. Gəlir əşarilərlə birinci məclisdə mübahisə edib onları otuzdurur yerinə. Elə bir məclis olmayıb ki, İbn Teymiyyə oradan məğlub çıxsın. Allah subhanahu teala həmişə ona kömək olub, qalib gəlib. Burada da onları məğlub edir. Əşarilər qəzəblənir, xəlifəyə şikayət edir. Daha doğrusu valiyə, Misirin valisinə şikayət edir. Vali yenə məclis qurur. İbn Teymiyyəni də çağırırlar. Mübahisə eləməyə. İbn Teymiyyə deyir, dünən mübahisə eləmədikmi? Dünənləri sizin heç bir dəliliniz olmadı ki, Allahın ad və sifətlərini təhrif etdiyinizi sübut eləyəsiniz. 90-dan çox onlara dəlil gətirir və onları otuzdurur yerinə. Bugün sizinlə mən nə mübahisə edim? Yaxşı mübahisə elədim. Bizim aramızda hakim kim olacaq? Kim deyəcək ki, hansı birimiz düz deyirik? Mən tək, siz çox. Təbii ki, çoxluq deyəcək ki, çoxluq düz danışır. Tək olan adam səhvdir. Belə qərarı ancaq azğın cəmaat verir. Ki, əgər çoxluq deyirsə ki, tək adam səhvdir, deməli o səhvdir. Bunu ancaq azğın cəmaat qərar verə bilər. Kimin doğru, kimin səhv olduğu ancaq Quran və sünnə ilə ölçülür. İbn Teymiyyə də ancaq Quran və sünnədən dəlillər gətirir. Buna baxmayaraq, o çoxluq onun barəsində etdiyi şikayət əsasında onu atırlar zindana. 8 ay zindanda yatır. Xəlifə xəbər tutur ki, alimi zindana atıblar. Daha doğrusu, Şeyxülislamın qardaşı xəlifəyə məktub yazır. Gözləyir, görür ki, qardaşı qayıtmadı. 2 ay, 3 ay, 4 ay xəbər göndərir. Xəbər gələnə qədər bu aylar gedir axı. 8 ay zindanda qalır. Sonra xəlifəyə şikayət edir, xəlifə ordu yığır, gəlir, o valini tutur. Əşarilərin böyüyünü də həbs eləyir. Yeni vali təyin edir. İbn Teymiyyəni Ramazan ayında, axırında zindandan azad edir. Çağırır yanına və deyir, sənin haqqındır. Pisliyi pisliklə dəf edə bilərsən. İstəyirsən, bu valini və bu müftini 8 ay zindana salaq, sənə verilən əziyyətlər onlara verilsin. Allahu Akbar. Əlində imkan var ki, bidət əhlinin böyüyünü cəzalandırsın. Lakin, rahiməhullah, həmin məqamda başlayır onların yaxşı əməllərini xatırlatmağa. Xəlifəyə deyir ki, onların filan əməli olub, filan əməli olub, filan yaxşılıqları olub.
mənə elədikləri isə mənə olub və mən onlara öz haqqımı halal edirəm. Və əgər onların başımdan bir tük əski olsa, mən öz haqqımı halal eləməyəcəm. Mənə görə onlara əziyyət verməyin. Və çıxıb gedir. Həm xəlifənin gözündə böyüyür, həm insanlar onu indiyə qədər bu hadisəni yüzlərlə tarix kitabında qeyd edir. Həm də əsrlər boyu belə insanlar üçün insanlar rəhmət oxuyur. Allah subhanahu teala belə insanları sevir, qardaşlar. Qardaşlarınızı bağışlamağı bacarın. Lakin, qardaşlar, bu o demək deyil ki, elə həmşə mülayim olasız və dələduzlar bundan istifadə edib sizdən pul alıb pulu qaytarmasınlar. Sizin ailənizə dil uzatsınlar. Sizin başqa işlərinizdə sizə hilələr qursunlar. Buna yol verməyin. Hərdən sərt olmaq lazımdır. Hərdən bir dəfə heç olmasa bəddua eləmək lazımdır ki, istər kafir, istər müşrik, istər fasik, istər zalim başına gələn bəladan ibrət götürsün, digər zalimlara bunu çatdırsın ki, filan kəs mənə bəddua elədi, başıma bu iş gəldi, o biri zalimlar bundan ibrət götürsün və zülm eləməsinlər. Və kimsə deməsin ki, kişiyə bəddua eləmək yaraşmaz. Kişilər elə bəddua eləyiblər. Açın Quran-ı Kerimi oxuyun. Peyğəmbərlərin hamısı bəddua eləyib. Kafirlərə, müşriklərə. Ən sərti də Nuh aleyhissalam olub. Nuh aleyhissalam o qədər dəvət edir. 950 il dəvət edir. Dəvətini qəbul eləmirlər. Axırda əllərini qaldırır, dua edir, deyir Allahım. Onların hamısını məhv elə. Yoxsa onlar kafir övladlar doğub törəyəcəklər. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə qədər bəddualar edib. Birisi gəlir onun yanında yemək yiyir. Rasulullah sallallahu aleyhi ve sellem ona deyir ki, sağ əlindən ye. Adam qəsdən sol əlindən yiyir. Bilə bilə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, sol əlinlə şeytan yiyir. Siz sağ əlinizlə yiyin. Qəsdən sol əlinlə yiyir. Və Rasulullah sallallahu aleyhi ve sellem ona deyəndə ki, sağ əlinlə yiyin. Baxın, artıq hüccət qaldırdı. Hüccət qaldırandan sonra belə adam istehza edir. Deyir ki, yiyə bilmirəm. Bacarmıram. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, heç bacarmayasan da və duanın şiddətinə baxın, adamın o dəqiqə sağ əli iflic olur. Ömrünün axırına qədər o əli tərpədə bilmir. Budur, qardaşlar. Bəzən bəddua eləmək lazımdır ki, kafirlər qoxsunlar. Səad ibn-i Vəqqas radiyallahu anhu Bəsrənin imamı olur. Bəsrədə bir dəstə adam, bir 50 nəfər onun barəsində hər yerdə qeybət edir, onu şikayət edir, onu gözdən salmağa çalışır. Bilirsiniz Səad ibn-i Vəqqas kimdir? Bilsəz onun haqqında şikayət edərsinizmi? Onun haqqında pis danışarsınızmı? Pis fikirləşərsinizmi? Bu o sahabədir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyib, atam anam sənə qurban. Bu o sahabədir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onun yaşı Peyğəmbər sallallahu aleyhi ve sellemdən az olduğuna baxmayaraq, hörmət mənasında deyib, bu mənim dayımdır. Göstərin görüm, hansı birinizin belə bir dayısı var. Bu o sahabədir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ona ayrıca dua edib, ayrıca xüsusi dua edib deyib, Allahım məstəcibli Səadin izə dəakə. Allahım, Səad nə vaxt sənə dua eləsə, onun duasını qəbul elə. Hörmətə, ehtiramı baxın, subhanallah. Belə bir sahabə haqqında həmin o dəstə hər yerdə onu pisləməyə çalışır. Hətta gəlib Ömər ibn Xattaba radiyallahu anhuya şikayət edirlər. Ömər ibn Xattab çağırır Səad ibn Əbəqqası, deyir, sənin haqqında belə-belə deyirlər. Namazı düz qılmırsan, güya. Zəkatı düz paylamırsan, güya. Və cümə axşamı gəlib onlara nəsiyyət eləmirsən. Nə deyirsən? Səad ibn Əbəqqas radiyallahu anh deyir, Yəmir əl-Mumini, sən ki, məni yaxşı tanıyırsan. Biz çiyin-çiyinə bu yolda dəvət eləmişik. Deyir, biz səni yaxşı tanıyırıq. Mən arxayınam ki, sən bunu eləməzsən. Ancaq istəyirəm ki, sən deyəsən və bu cəmaat eşitsin sənin dilindən. Etiraf eləyəsən özün, cəmaat da eşitsin. Deyir ki, vallahi, Yəmir əl-Mumini, vallahi,
Mən onlara Peyğəmbər sallallahu aleyhi və sələmin namazını qıldırmışam. Zəkatı da Peyğəmbər sallallahu aleyhi və sələm bizə öyrətdiyi kimi bölmüşəm. O ki, qaldı onlara cümə axşamı gəlib nəsiyyət eləməməyimə. Bəli, bunu düz deyirlər. Amma bunun da üzrü var. Subhanallah, elə bir üzr gətirir ki, Ömər ibn Xattab o məclisdə olan sahabələrin hamısı ağlayır. Deyir, Əmir əl-Müminin, mənim cəmi bir libasım var. Onu cümə axşamı yuram ki, səhər cüməyə təzə libasda gedim, təmiz libasda gedim. Allahu Akbar. Bəsrənin əmirinin halına baxın, bir libası var idi. Əlinə gələn maaşının hamısını gələn kimi Allah rızası üçün kasıblara paylayır. Lakin onun bu etirafı yenə də həmin o azğın dəstəni qani eləmir. Onlar yenə onun barəsində orada-burada pis danışmağa davam edirlər. Səad ibn-i Əbəqqas radiyallahu anh əllərini qaldırır, onlara bəddua edir. Baxın, ədalətə baxın, subhanallah. Hamısına bəddua eləmir. Bilir ki, o dəstənin əksəriyyəti huya gedir. Başçılarının fitnəsinə uyur. O dəstənin hamısına bəddua eləmir. Ancaq başçıları üçün bəddua edir, deyir Allahım. Bu adam məni tanıdığı halda mənim haqqıma girir. Onun ömrünü uzat və kasıblığa, fitnəyə məruz qoy. Həmin adamın ömrü gəlir, yüzə çatır. O qədər uzanır ki, qaşları uzanıb gözünün üstünə düşürmüş. O qədər kasıblayır ki, zibilxanadan tapdıqlarını yeyirmiş. O qədər azğınlaşır ki, cavan cariyələrə sataşırmış. Sonra da məyus halda deyirmiş ki, bu, Səadın bədduasıdır məni tutub. Qardaşlar, məzlumun bədduasından qorxun. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məzlumla onun bədduası arasında heç bir maniyə yoxdur. Allah onu qəbul eləyəcək və zalımı cəzalandıracaq. Növbəti misal bəddua ilə bağlı Əhməd ibn Həmbəl rahimahullahın misalıdır. Muhtəsimdən qabaq Məmun olur xəlifə. Və Məmun Yunan fəlsəfəsini ərəb dilinə çevirir. Beləliklə də olduqca böyük şübhələrə düşür. Azğınlaşır. Yolunu sapır. Və Qurana məxluq deyir. Alimləri də məcbur edir ki, Qurana məxluq desinlər. Altı alimi birdən qətlə yetirir. O biri alimlər qaçır. Əhməd ibn Həmbəl və digər alimlərə işgəncə verir ki, Qurana məxluq desinlər. Heç kəs bu zülmə tab gətirə bilmir. İki alimdən başqa, Əhməd ibn Həmbəl və Muhammed ibn Nuh. Rahiməhumullah. Hər ikisi o işgəncələrə dözür, Qurana məxluq demir. Bütün ümmət də onların dediyini deyir. Nəhayət, Məmun əlini üzür onlardan. Əmr edir ki, onları hüzuruma gətirin. Hüzurumda Qurana məxluq deməsələr, onları hüzurumda edam edəcəm. Başını bədəndən ayıracam. Hər iki alim bundan xəbər tutur. Şürükət namaz qılır. Əllərini açıb Allaha yalvarıb ədalətlə dua edirlər. Bədduada da gərək həddə aşmayasan. Ədalətlə dua edirlər, deyirlər Allahım, bizi o zalimlə qarşı-qarşıya gətirmə. Hər ikisini Məmunun yanına aparırlar. Arabaya atızdırıb, aparırlar. Muhammed ibn Nuh yolda vəfat edir. Rahiməhullah. Duası belə qəbul olur. Əhməd ibn Həmbəl isə Məmunun huzuruna çatana qədər Məmun vəfat edir. Allahu Akbar. Budur. Allahla sadiq olan bəndənin duasının bu dərəcədə tez qəbul olması. Allaha dua edin, qardaşlar, ki, Allah qəlblərinizi mərhəmətlə doldursun. Və mən hamımızın adından Allaha dua edib deyirəm. Allahümmə, inna nəsəlükə fiələl xayrat, və tərkəl münkərat, və hubbəl məsəkin, və əntə əğfirə lənə və tərhəmənə, və izə əradtə fitnətə qavmin, fətəvəffənə qayrə məftunin, və nəsəlükə hubbək, və hubbə mən yuhibbuk, وحب عمل يقربنا إلى حبك اللهم
bizə xeyirxah əməllər etməyi, pis işlərdən çəkinməyi, kasıbları sevməyi, bizi bağışlamağını və bizə rəhm etməyini, hər hansı bir qövmə bəla göndərmək istədikdə, o bəla bizə toxunmazdan qabaq canımızı almağını diləyirik. Sənin sevgini qazanmağımızı, səni sevən insanların sevgisini qazanmağı və bir də sənin sevginə yaxınlaşdıracaq hər bir əməli sevməyi səndən diləyirik.